Arkadaşlar, ben bu makarondan aldım. Çipsi pişirmek için ben de ilk defa edeceğim. Arkasında yazıldığı kadar, yani dakika pişirirsiniz. 1 litre suya 100 gram makaron döküp 5-7 dakika. Bunun pişme saati dakikası 5-7 dakikadır. Karıştırarak pişirirsiniz. Kim ne kadar istese açıp tutabilir. Ben yapmamak için az istifade edeceğim hele ki. Yani bunu suya dökerek kaynatırız. Böyle kaynattı, süzdük. Şimdi üzerine soyuq su dökeceğiz. Sonra ise tamamıyla qurudacağıq bunu salfet vasitəsilə. Belə salfet qayla bunu qurudacağıq. Mən soyuq suyla üzərindən keçdim. Belə altdan salfet sərdim. Bir tablosun içərisində yerləşdirdim. İndi üzərinə də salfet vasitəsilə suyunu alacağım. Bir xörək qaşığı nişasta dökəcəyik. Bir də bir xörək qaşığı un dökəcəyik. Bunu üzərinə qarışdıracağıq. Və əliyəcəyik eyni zamanda ki, artıq qalan unu və nişastası tökülsün. Pişirmek için qarğıdalı yağı yok, günəbahan yağından istifadə edəcəyik. Mən bunu marketdən 1.67 qəpiyə aldım 1 litrini. İndirimdəydi. İndi bunu tavaya töküb istilədəcəyik. Tam qaynar olanda isə həmin o qarışımı, makaronu tökəcəyik, bir-bir qızardacaq. Baxın, mən belə nişastalı və unlu qarışım budur. Ələdim eyni zamanda. Bunun altına töküldü artıqlarım. Belə oldu və bunu qızardacaq. Töküb qızartmaya başlayırıq. Baxın, belə qızarır. Çipsinin hazır vəziyyəti belə olur. İstəsəz buna baharat əlavə edə bilərsiniz. Duz, istiot və yaxud başqa ədviyyatlardan əlavə edə bilərsiniz. Məncə, yəni, çox bəyəndim, yə bilərik. Və bayaq çipsi də. Çipsimizi əlavə etdik. Çox da gözəl oldu. Siz də mütləq yoxlayın.